Azərbaycanın mədəniyyət beşiği olan Şuşanın tarixi mərkəzinin UNESCO-nun Ümumdünya Mədəni İrs Siyasətinə salınması məqsədi ilə Mədəniyyət Nazirliyi tərəfindən nominasiya dosyalarının hazırlanması istiqamətində artıq işlər başlanılıb. Bunu bizə Mədəniyyət Nazirliyinin aparat rəhbəri Vasif Eyvəzadə dedi. Şuşa ilə bağlı məsələlər əsasən maddi irs ilə bağlı olduğuna görə abidələrlə bağlı olduğu üçün 72-ci il konvensiyasına uyğun gəlir. Bu istiqamətdə də təbii ki, bildiyiniz kimi cəmiyyətə bir neçə dəfə məlumat vermişik. Burada bizim Ə, planımız ə, Şuşa Tarix Memarlıq Qoruğunun 1977-ci ildə olağan-dövlətin qərarı ilə bilirsiz bu qoruq yaradılıb UNESCO-nun dünya irsi siyahısına təqdim olunmasını təmin Aha. etməkdir. Budur ki, bunun da əsaslarımız var. Çünki 2001-ci ildə Azərbaycan Şuşa Memarlıq Qoruğunu, Şuşanın tarixi mərkəzini UNESCO-nun dünya irsinin ilkin siyahısına təqdim edib. Artdıq ki, onun bazası artıq mövcuddur. Və hesab edir ki, növbəti mərhələdə Bu bizim üçün prioritet olacaq. Şuşa tarixi memarlıq qoruxuna daxil olan abidələrdən Yuxarı və Aşağı Göfərağa məscidlərini, Xan qızı Natəvanın evini, Qarabağ Xan sarayını, Vaqifin türbəsini, Mirzə Salih bəy Zəhrabovun yaşayış evini, Şuşa kurğanını və digərlərini qeyd etmək olar. Şuşa şəhərində ümumilikdə 549 qədim bina İmaməz uzunluğu 1203 metr daş döşənmiş küçələr, 17 məhəllə bulağı, 17 məscid, 6 karvansaray, 3 türbə, 2 mədrəsə, 2 qəsr və qala divarları mövcud olub. Bundan başqa Şuşada 72 mühüm sənət və tarixi abidə, dövlət xadimlərinin və tanınmış şəxslərin evləri də var idi. Şuşanı biz Azərbaycanın mədəni sənaye mərkəzi kimi görürük. Onun mədəni potensialını Azərbaycan mədəni sənayesinin mərkəzi kimi görünür ki, bu da 2005-ci il UNESCO-nun Mədənizni ifadə müxtəlifinin qorunması konvensiyası və ondan irəli gələn layihə və fəaliyyətlərə uyğun gəlir. Eyni zamanda biz gələcəkdə Şuşanı UNESCO-nun musiqi kateqoriyası üzrə yaradıcı şəhər siyasətinə təqdim etməyi düşünürük. Hı -hı. Bu da təbii ki bir ayrı bir istiqamətdir. Bu da yaradıcılığı dəstəkləyən bir istiqamətdir. Ümumiyyətlə planlar genişdir. Hesab edir ki, növbəti mərhələdə biz bununla bağlı atacağımız addımlar barədə ictimaiyyətə konkret məlumat verəcəyik. Xatırladaq ki, Şuşanın işğalı dövründə Azərbaycanlıların tarixi izlərini silmək məqsədi ilə Erməni vandalları 600-ə yaxın tarixi memarlıq abidəsini, yuxarı və aşağı göfərgə məscidlərini Şuşətpərmənətvanın evini, Molapənah Vaqifin məqbrərəsini dağıtdılar. 7 məktəbə qədəruşaq məktəbəsini, 22 ümumi təhsil məktəbini, mədəni maarif, kənd təsərrüfatı texnikumlarını, orta ixtisas musiqi məktəbini yerlə bir etdilər. Şuşa Tarix Muzeyini, Azərbaycan Xalqı Muzeyinin Şuşa filialını və Xalq Təbabəti Sənət Muzeyini dağıdaraq oradakı nadir sənəd incilərini talayıb məhv etdilər.